Ermənistanda səfərdə olan Fransa prezidenti Emmanuel Macronun səsləndirdiyi fikirlər geniş müzakirələrə səbəb olub. O bildirib ki, müharibə cinayətlərinə görə məhkum olunmuş separatçılarla bağlı məsələni əvvəlcə Ermənistanın baş naziri Nikol Paşinyanla, daha sonra isə Azərbaycan prezidenti İlham Əliyevlə müzakirə edəcək. Bu açıqlama Bakının qırmızı xətlərinin pozulması kimi qiymətləndirilir və İrəvanda da birmənalı qarşılanmayıb. Fransa prezidentinin bu yanaşmasının arxasında hansı məqsədlər dayanır? Məsələ ilə bağlı politoloq Tofiq Abbasovun fikirlərini dinləyək. Fransa prezidenti Emmanuel Macron indi fəal bir mövqe seçib. Onun prezidentlik müddətinin sonuna bir il qalır və o göstərmək istəyir ki, Avropa adından danışma səlahiyyəti məhz ondadır və təbii ki, Böyük Britaniya Brexit əhvalatından sonra demək olar ki, birinciliyi özünə məxsus tərzdə artıq ötürdü və bu estafeti də məhz Emmanuel Macron özünə lazım sayır və özü üçün münasib sayır. Təbii ki, Fransa prezidentinin bu məsələlərdə istədiklərini həqiqət kimi qələmə verməsi bariz şəkildə özünü göstərir. O bildirmək istəyir ki, Avropa qitəsində bütün proseslərin idarə olunmasında, tənzimlənməsində məhz Parisin səsi həlledici olmalıdır və hətta Ermənistanla onların xüsusi münasibətlərinin özəlliklərini biz nəzərdə saxladıqda görürük ki, bəli, rəsmi Paris çalışır, Ermənistan adından da danışsın, onun səlahiyyətlərini bir növ özünə şamil edir. Bakının mümkün reaksiyası əlbəttə ki, buna prinsipial olacaq. Çünki söhbət 19 nəfər cinayətkardan gedir. Onlar terror vasitələri ilə, sonra hərbi cinayətlərlə insanlara dəhşətlər yaşadıblar. Bunlar demək olar ki, hamısı Azərbaycan vətəndaşları idi. Ola bilsin ki, elə erməni vətəndaşlara da onlar belə bir vəhşi üsullar tətbiq ediblər, ancaq o ikinci məsələdir. Əslində Azərbaycan ərazilərində cinayətlər törədiblər. Bunlar həm müharibə cinayətləridir, həm insanlığa qarşı cinayətlərdir, soyqırımdır, etnik təmizləmələr, sonra kütləvi məzarlıqlar və s. Bunlar hamısı dəhşətlərdir ki, bu adamların bilavasitə onlara aidiyyatı var və onlar şahidlər qarşısında durublar və şahidlər də onların üzünə deyiblər ki, bunlar hansı cinayətləri törədiblər. Yəni, burada Azərbaycan məhkəməsi qanunvericiliyi öz aliliyini nümayiş etdirib. Ona görə də burada heç bir güzəşt ola bilməz və mən elə bilirəm ki, təbii bunların xahişi ola bilər ki, Prezident İlham Əliyevə müraciət etsinlər, amma indi qərar necə olacaq, o ikinci məsələdir. Cənubi Qafqazda əlbəttə ki, Fransa öz mövcudluğunu möhkəmlətmək istəyir. O, Azərbaycanla münasibətləri kritik vəziyyətə çatdırdıqdan sonra anladı ki, yəni birincisi siyasi cəhətdən Azərbaycan rəhbərliyinə o dil, arqument çatdıra bilməyəcək. Digər tərəfdən də Azərbaycan dedikdə Cənubi Qafqaz obrazı canlanır. Cənubi Qafqaz dedikdə Azərbaycanın oradan boylanan siluetləri görünür. Çünki 80%-dən artıq potensial Azərbaycana məxsusdur və burada təhlükəsizlik məsələlərini, əməkdaşlığı, inteqrasiyanın güclənməsini və s. hamısını təmin edən Azərbaycandır və eləcə də Azərbaycan Avropa İttifaqının, Avropa qitəsinin təhlükəsizliyini, enerji təhlükəsizliyini təmin edir. Digər tərəfdən də bizim yaratdığımız hub imkanlarımız, nəqliyyat imkanlarımız Avropa üçün həddən artıq mühüm rol oynayır. Yəni, Azərbaycan vasitəsilə Mərkəzi Asiyaya gedə bilərlər. Azərbaycan vasitəsilə Mərkəzi Asiyadan da bütün hərəkət Avropaya doğru gedir. Yəni, bunların hamısı Azərbaycanın yaratdığı üstünlüklərdir, imtiyazlı vəziyyətlərdir və təbii ki, bütün proseslərdə son söz rəsmi Bakıda olmalıdır və bunu heç kəs inkar edə bilməz.